Şüphesizdeki bir gün hakikat parıldayacak. Azatlık asasını, Birleşmiş Milletler prensibini ve insan haklarını tutan taraf sağlık gelecektir. Bu galibiyet güneşi, kızıl istibdar zulmü altında inleyen aziz vatanımızda 1918-28 Mayıs günü yeniden doğacaktır. Müstəqillik bayramındır, bugün senin Azerbaycan. Hoşbəxt gülər məqamındır, yoxdur tənin Azerbaycan. Bugün sərbəst bir ölkəsən, qonşulardan sən öndəsən. Uğruna böyük əhsən, saftır şənin Azerbaycan. Dünyaya səs salıb adın, şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın, ucal, mətin Azərbaycan. Neftin, qazın bir məlhəmdir, düşmənlərə min ələmdir, dostlarına çox kərəmdir, sədaqətin Azərbaycan. Biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taliyimizin sahibiyik. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan.